Kamil Bey, buyurun. Çok sağ olun Qurmuz müəllim. Yəni burada bu məsələni bir gün yenə də müzakirə elədik. Bizim gücümüz çatan, əlimizdən gələn o Şəhriyar deməli söz də lazımdır ölkə üçün, qılınç da lazımdır, olduğu qədər söz də lazımdır. Amma İlham müəllim də qeyd elədi, biz bu gündə, bugün gənc nəsli də ancaq o ruhda köhləməliyik ki, biz ancaq o torpaqlara qovuşmalıyıq və o ruha köhlənib o yolunda mübarizə aparmalıyıq. Söz yox ki, siyasi məsələlər bizim işimiz deyil, amma biz yenə də biz öz mövqeyimizdə durmuşuq. Bu gecə yuxumda səni görmüşəm. Ay anam Kəlbəcər, ay atam Kəlbəcər, anam Kəlbəcər. Bir quşa döndərək yaradan məni, qıvram yuvama qonam Kəlbəcər. İllər xəstəsiyəm, nar istəmirəm. Var gəldi gedərdi, var istəmirəm. Mən səndən savayı yar istəmirəm, a dünya gözəli sonam Kəlbəcər. Kamilin qəhəri çoxdur hamından, udmur havasından, dadmır tamından. Hər daşı soraqdın nuhayyamından, əzəli torpağı binam Kəlbəcər. Sizə Kəlbəcərli günlər, bütün Azərbaycanımıza, Kəlbəcərlərə Kəlbəcərli günlər arzulayıram. Çox təşəkkürümü bildirirəm, sağ olun.